Beləliklə, Əli bəy, ilk sualımız İlham Əliyev 5 tərəfli görüşdə iştirak etmək üçün Granada'ya getməkdən imtina etdi. Siz bu qərarı necə dəyərləndirərdiniz? Salam Cevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biz ilk növbədə onu nəzərə almalıyıq ki, İspaniyada keçirilən Avropa Siyasi Birliyinin sammiti təkcə Azərbaycan və Ermənistan liderlərinin görüşdürülməsi üçün nəzərdə tutulmamışdır. Bu, özü ayrılıqda çox mühüm, Avropa miqyaslı ən mühüm bir siyasi sammit idi. Bu sammitdə Avropa coğrafiyasına aid olan bütün dövlətlər iştirak edirlər. Yəni, yalnız burada istisna Rusiya və Belarusdur. Rusiya və Belarusdan başqa 47 ölkə Avropa Siyasi Birliyində iştirak edir. Yəni, Avropa Birliyinin bütün üzvləri, üstəgəl, Böyük Britaniyadan, Türkiyədən tutmuş, Cənubi Qafqaz Respublikaları, Balkan ölkələri, Moldaviya, Ukrayna və bütün bu coğrafiyadakı ölkələr hamısı bu sammitdə iştirak edir. Bu, siyasi birliyin yaranmağının məqsədlərindən biri də Avropanın Böyük Birliyini yaratmaq və əslində Rusiyanı və Belarusu tam təcrid etməkdir bu coğrafiyada. Ona görə də biz ilk növbədə bu kontekstdə baxmalıyıq ki, belə bir əhəmiyyətli tədbirdə Azərbaycanın iştirak etməməsi əlbəttə ki, Azərbaycan üçün itirilmiş fürsət idi və bu baxımdan İlham Əliyevin sammitə getməkdən imtina etməsini səhv hesab edirəm. Çünki hətta o Paşinyanla danışıqlarda iştirak etmədən də sammitdə iştirak eləmək olardı. Yəni, sammitdə iştirak etməyin şərti deyildi. Həmin o danışıqlarda iştirak etmək. Azərbaycanın dövlət başçısı gedib, həmin o 47 ölkənin dövlət başçısının, hökumət başçılarının olduğu tədbirdə iştirak edə bilərdi. Amma, məsələn, danışıqlardan imtina edə bilərdi. Yəni, mən bunu da doğru saymıram, amma onu ayrıca izah edəcəm. Demək istəyirəm ki, hətta danışıqlara qatılmasa belə, böyük bir siyasi tədbirdən kənarda qalmaq, Azərbaycanın təcrid olunması, təklənməsi istiqamətində atılan addımdır. Ermənistanın tərəfdaşlarının artırılması istiqamətində atılan addımdır. Olduqca mühüm bir siyasi gücü Azərbaycandan uzaqlaşdıran bir addımdır. Ümumiyyətlə, Azərbaycanda Avropa Birliyi, Avropa ölkələrinin əhəmiyyəti bir az kiçildilir. Azərbaycan hakimiyyətinin bu anti-Avropa təbliğatına görə Azərbaycan cəmiyyətində də mən hiss edirəm ki, Avropa Birliyi və bütövlükdə bu Avropa coğrafiyasının önəmi bir az azaldılıb. Bilirsinizmi, necə böyük bir qüvvədən söhbət gedir? Məhz Avropa Birliyi, hələ burada Avropa Siyasi Birliyi daha böyükdür. Orada 47 ölkə var, amma hələ 27 ölkənin olduğu Avropa Birliyi. Təsəvvür edin ki, ötən il yarımda Ukraynaya nə qədər kömək edib? 82 milyard avro. Daha 70 milyard avro köməyin qərarını verib. Görün, nə qədər qüvvətli bir birlikdən söhbət gedir ki, təkcə bir ölkəyə bu qədər yardım edə bilir. Və Rusiya kimi nəhəngin, demək olar ki, ABŞ-la birlikdə dizini yerə gətiriblər. Artıq o boyda nəhəng müdafiə olunur çətinliklə, hələ o müdafiə də bir müddət davam edəcək. Başqa bir rəqəmə baxaq. Avropa Birliyi Ukraynanın bərpası üçün 500 milyard avro nəzərdə tutur. Avropa Birliyi Ukraynanın Avropa Birliyinə inteqrasiyası üçün, bu prosesin başa çatması üçün 180 milyarddan artıq vəsait nəzərdə tutur. Yəni, belə bir böyük bir iqtisadi gücdən söhbət gedir. Azərbaycanın ən mühüm iqtisadi tərəfdaşından söhbət gedir və o müstəvidə bizim təklənməyimiz, o müstəvini siyasi rəqiblərin öhdəsinə buraxmaq səhvidir əlbəttə ki. İkinci məsələ, mən ümumiyyətlə açığı başa düşməyə çətinlik çəkirəm ki, Azərbaycan hərbi baxımdan qalib olandan sonra nəyə görə ümumiyyətlə danışıqlardan çəkinməlidir? Mən təsəvvür eləmirəm ki, kimin vasitəçi olmağından asılı olmayaraq, bugün Azərbaycanın qarşısına hansısa bir anti-Azərbaycan sülh layihəsi qoymaq olar. Bütün mümkün variantlar Azərbaycanın maraqlarını təmin etməlidir. Bugün ortalığa çıxacaq, həmin o sülh müqabiləsində nə olmalıdır? Qarşılıqlı şəkildə dövlətlərin ərazi bütövlüyünün tanınması. Bu, istənilən halda vasitəçi kim olur olsun, bunun alternativi yoxdur. Yalnız o halda Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalana bilər ki, bu iki dövlət bir-birinin ərazi bütövlüyünü tanısın.
İlham Əliyev de beyan edib ki, bu prinsipə razıdır. Azərbaycanın daxilində artıq Dağlıq Qarabağ deyilən bir problem də yoxdur. Heç kim bunu bizdən tələb edə bilməz ki, bu sadişdə onunla bağlı olmayan bir qurumla bağlı nəsə olsun. Bu da mümkün deyil. Delimitasiya, demarkasiya məsələləri artıq çoxdan razılaşdırılıb ki, ilkin razılaşmadan keçib ki, keçmiş Sovet xəritəsinə uyğun olaraq, 91-ci ilin Almata bəyanatına uyğun olaraq həyata keçiriləcək. Və hətta bizim iştirak etmədiyimiz sammitdə belə, məhz həmin o Avropa Birliyi liderlərinin tövsiyəsi ilə Paşinyan növbəti dəfə bəyanat yaydı və Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan elədi. Və bunun içində bizim, deməli, Naxçıvanın Kərki kəndi də var, Qazaqdakı 7 kəndin taleyi də var. Yəni bizim o SSR-i dağılan zaman olan ərazimizin 1 kvadrat metrinə də Ermənistan iddia etmədiyini ortaya qoyub. Və demarkasiya zamanı o kəndlər bizə qayıdacaq. Əlbəttə onların da hansısa bir ərazisi varsa bizim nəzarətimizə o da qayıtmalıdır. Amma bu xəritə ilə həll olunacaq məsələ olacaq. Kommunikasiyalar açılmalıdır. Sülh sazişindən söhbət gedirsə, kommunikasiyalar açılmalıdır. Əlbəttə ki, açılmalıdır. O cümlədən bizim Naxçıvana kommunikasiyalarımız açılmalıdır. O başqa məsələ ki, indi Ermənistanla Rusiyanın mübahisəsi var ki, həmin o kommunikasiyalara FSB, Rusiyanın xüsusi xidmət orqanı nəzarət eləsin. Bizim o nəyimizə lazımdır ki, onu Rusiya bilər, Ermənistan bilər prinsip etibarilə. Əslində bizim strateji uzun müddətli marağımıza sərf edir ki, Ermənistan öz ərazisinə nəzarət eləsin. Çünki Ermənistana həmin o qərb dünyası necə Azərbaycanın ərazi bütövlüyünü tanıtdırdısa, eləcə də gələcəkdə həmin o kommunikasiyaların təhlükəsizliyinə də təminat verəcək. Çünki bu problem həll olandan sonra bütövlükdə Cənubi Qafqaz üçü birdən Avropa Birliyinə inteqrasiya istiqamətində hərəkət edəcəklər. Amma bu da məsələnin texniki tərəfi və bizə aid olmayan tərəfidir. Demək istəyirəm ki, bu gün ümumiyyətlə Azərbaycana hansısa Azərbaycanın maraqlarına zidd olan bir sülh sazişi təklif eləmək praktik olaraq mümkün deyil. Yəni, kimi istəyirsən orada vasitəçi 30-dur, deməli, birincisi onun bu imkanı yoxdur. İkincisi də ki, bu sülh sazişini biz qəbulləməliyik və Ermənistan qəbulləməlidir. Burada yenə də vasitəçi rol oynamır. Azərbaycan və Ermənistan nəyə razılaşacaqsa, onu imzalayacaq. Razılaşmayacaq, imzalamayacaq. Ona görə də oradan Charles Michel mi vasitəçi kimi oturub orada, Scholz mu oturub, Macron mu oturub, bir başqası mı oturub, o məsələni həll etmir. Ona görə də açığım, mən böyük bir müstəvini orada, deyək ki, məsələn, Fransanın rəhbəri oturub, Almaniyanın rəhbəri oturub deyə, mən oradan küsürəm, getmirəm, yanlış sayıram. Bəs Avropadan biz hara gedəcəyik? Axı bu adamlar orada təsadüfən gəlib peyda olmayıblar ki. Bu, Brüssel prosesi adlanan prosesi Avropa Birliyi başlayıb. Avropa Birliyinin qeyri-rəsmi olaraq, xüsusi olaraq bunu bir yerə yazmayıblar, amma bütün bu fəaliyyətləri ərzində qeyri-rəsmi olaraq Avropa Birliyinin nüvəsini təşkil edir Almanya və Fransa. İqtisadi güc olaraq, hərbi güc olaraq. Bu ikisi birlikdə, digər ölkələr də açığı orada belə deyək, qeyri-rəsmi olaraq bu subordinasiya qaydalarına əməl edirlər. Deyirlər bir halda ki, bizim ən çox xərcimizi bunlar çəkir, təhlükəsizliklə bağlı ən böyük yükləri bunlar çəkir, o zaman bunların biraz üstün hüququ olmalıdır. Heç bizim üçün də deyil bu məsələ. Aralıq dənizi ölkələri ilə, Afrika ilə münasibətlərdə də bu ölkələr, xüsusən məsələn Fransa qabağa çıxır. Deyək ki, məsələn, Pribaltika ilə bağlı məsələlər olanda, şimal ölkələri ilə bağlı məsələlərdə Almanya önə çıxır. Ukraynanı biz yada salaq. Ukraynada bir Minsk prosesi var idi. Oranda biz özünə görə bir Minsk razılaşmaları vardı. Yadınızda varsa, 2014-cü ildən sonra orada bir uzun bir sülh prosesi gedirdi. Kim aparırdı onu? Avropa Birliyinin adından məhz Almanya və Fransa aparırdı. Yəni, bu tək bizdə görünməyib. Harada Avropa Birliyi varsa, orada Almanya və Fransa var. Yəni, əgər Avropa Birliyi ilə bir iş görəcəksənsə, sən Almanyanın və Fransanın başının üzərindən tullanıb keçə bilməzsən. Onsuz da bu Avropa Birliyinin, bu nəhəng birliyin nüvəsini, əsas motorunu bu iki dövlət təşkil edir. Ona görə də biz bu reallığı prinsip etibarilə qəbul etməliyik. Mən indi yəqin ki, Fransanın mövqeyi ilə bağlı sonra imkanımız olacaq, daha ətraflı danışacağım. Əlbəttə ki, ona bizim xeyli iradlarımız var, xeyli iradlarımız var. Amma buna görə də biz o danışıqlardan imtina eləməli deyilik. Məsələn, mən hesab edirəm ki, demək həmin sammitə qatılandan sonra İlham Əliyevin yenə də seçimləri vardır. Birinci seçim bu idi ki, ümumiyyətlə, əgər o belə hesab edirsə,
Heç danışıqlarda iştirak eləmir, gedir Avropa liderləriyle iş tərəfli əlaqələrlə bağlı danışıqlar aparır, amma sambitdən kənarda qalmır və Azərbaycan, Belarus və Rusiyanın siyasına düşmür. Yəni dünyada təklənmiş və Putinin kölgəsində qalmış ölkə imicini qazanmır. Amma əslində mənə görə heç danışıqdan da imtina eləmək lazım deyildi. Bir variant bundan ibarətdir ki, əgər Scholz'un və Macron'un iştirakını istəmirsən o danışıqlarda, Charles Michel'ə deyirsən ki, bu proses Brüssel prosesi deyilmi? Bunu 2 il bundan qabaq siz başlamamısınızmı? İndi mən başqa dövlət başçıları görmək istəmirəm o prosesdə, amma sizin vasitəçiliyinizlə Paşinyanla danışa bilərəm. Zaten artıq razılaşdılar, onsuz da görüş olacaq. Deməli, əgər bu şərt qoyulsaydı, hətta bu sammitin gedişində də belə bir görüş ola bilərdi. Və bizim bütün dünyanın nəzərləri cəlb olunmazdı ki, Azərbaycan Avropa siyasi birliyini boykot eləyib, oradan özünü təcrid eləyib. Bu bir variant. Eləmək olardı mı? Əlbəttə. Hətta bunu Avropa Birliyi qəbul etməsə də, amma boykotdan bu daha yaxşı olacaqdı ki, bəli, mən Charles Michel'in vasitəçiliyi ilə danışığa razıyam, amma istəmirəm orada Macron və Scholz iştirak eləsin. İkinci variant. Mən şəxsən bu ikinci variantdan yanayam. Mən istəyərdim ki, elə gedim orada Macronla da, Scholz'la da görüşüm, onların hansısa iradları varsa mənə eşidim, cavabını verim, öz iradlarımı səsləndirib. Axı bizim durumumuz belədir ki, əziz həmvətənlər, bizim kimsədən belə deyək, qaçıb gizlənəcək bir işimiz yoxdur. Mən bu barədə ayrıca yazı da yazmışam. Bəli, Azərbaycandakı hakimiyyət represivdir, işgəncə verəndir, qanunsuz həbs eləyəndir, hətta tərtər cinayətlərində gördük ki, işgəncə ilə özünün hərbçi oğullarını öldürəndir. Amma bunun hamısı bizə görədir. Bizə eləyirlər bunu. Ermənilərə bir şey eləməyiblər axı. Bizim gözümüzün qabağında erməni əhalinin Qarabağı tərk etməsi üçün hər hansı bir addım atılmayıb. Mülki əhaliyə qarşı heç nə edilməyib. Və nə qədər belə deyək, xüsusi kampaniya aparsa da Ermənistan tərəfindən, erməni lobbisi tərəfindən ortaya heç bir fakt çıxmadı. Azərbaycan hakimiyyəti bu məsələdə belə deyək ki, hansısa bir beynəlxalq qaydaları pozmuş durumda deyil. Ona görə də məsələn İlham Əliyevin o danışıqdan yayınmasının nə əsası var? Əksinə gedib iştirak eləyərdim orada və deyərdim ki, əksinə mənim iradlarım var. Bütün dünyada Azərbaycana qarşı təbliğat aparırsınız. Avropa Parlamentində bizə qarşı qərəzli qərar qəbul olunur. Əlbəttə onlar deyəcəklər ki, Avropa Parlamenti müstəqildir, amma orada oturan liderlər həm də Avropanın liderləridir. O cümlədən onların partiyaları Avropa Parlamentində ən böyük fraksiyalardır. Nəyə görə Azərbaycana qarşı qeyri-obyektiv mövqe qoyursunuz ortalığa? Hansı əsasla siz bugün Qarabağda etnik təmizləmədən danışırsınız? Etnik təmizləmə görmək istəyirsinizsə, gətirin mən sizə videolarını göstərim, Azərbaycanlılar hansı fəlakət ssenarisi ilə Kəlbəcərdən qaçmağa məcbur oldular. Payızın soyuğunda Zəngilandan arazi keçib canlarını qurtarmağa çalışıblar. Nə qədər insan batıb orada. Xocalı soyqırımından mən sizə danışım. Bütün bir qəsəbəni məhv eləyiblər gecənin bir aləmində. Ermənistandan 250 min nəfər Azərbaycanlının etnik təmizləməyə məruz qoyublar. Azərbaycanın daxilindən 700 min nəfər Qarabağlını etnik təmizləməyə məruz qoyublar. Və o adamlar rahatlıqla öz maşınlarında istədikləri yükü götürüb, istədikləri şəkildə oranı tərk eləməyiblər. Onlar ayağı yalın, başı açıq, paltar geyinmək imkanı olmadan, soyuqda donu bölərək tərk eləyiblər. Mənim xalqıma qarşı bu zülm edilib. Hansı əsasından o zaman susmuş dövlətlər, siyasətçilər indi bugün etnik təmizləmədən danışırsınız? Bunu demək çətindir mi? Niyə görə biz deməyək? Mən şəxsən ona görə istəyərdim ki, orada olun, bu adamlara o sözümü deyim. Bizim məhz erməni məsələsində heç bir xüsusi bir kompleksimiz olmamalıdır. Bir daha vurğulayıram. Bəli, məsələn, əgər orada müzakirə etsəydi, Qubad İbadoğlunun həbsi ilə bağlı, Azərbaycandakı işgəncələrlə bağlı, Azərbaycanda müxalifət təzyiqlərlə bağlı Azərbaycan hökumətinin deməyə sözü olmayacaq. Amma orada müzakirə Ermənistanla münasibətdən gedirsə, Qarabağ ermənilərinə münasibətdən gedirsə, o məsələdə Azərbaycan hakimiyyətinin gizlənəcəyi bir şey yoxdur. Gedib sözünü orada demək lazım idi. Və mən hesab edirəm ki, əksinə Azərbaycana qarşı iradlar azalardı. Azərbaycan öz haqlı olduğunu o qədər onlara argument deyərdim ki, axır özləri deyərdilər ki, yox bu söhbəti bağlayaq lazım deyil, bu barədə danışmayaq. Hələ Paşinyana da izah eləyərdilər ki, yaxşı olar ki, siz bu etnik təmizləmə söhbətini ötürəsiz, bağlayasız, çünki boşluq çıxarsız. Çünki Azərbaycan öz həqiqətlərini ortaya qoyanda əksinə o çıxır ortalığa ki, Azərbaycan xalqı çox humanist olub.
Sizin onlara bu qədər yaşatdığınızdan sonra Azərbaycanın hökuməti də, müxalifəti də, xalqı da deyib ki, qalın yaşayın. Sizdən nə istəyiblər? Deyiblər ki, Azərbaycanın vətəndaşlığını qəbul edin. Qanunlarını qəbul edin. Dünyanın harasında hansısa milli azlıq yaşadığı dövlətin qanunlarını qəbulləmir. Ona görə də hesab edirəm ki, bu fürsətlər itirilmiş fürsətlərdir. Və ümumiyyətlə, xarici siyasətin vəzifəsi dost müttəfiq qazanmaq və düşmən və ya siyasi rəqibin dost müttəfiq qazanmasına imkan verməməkdir. İndi Azərbaycan hökuməti nəyə nail oldu? Böyük bir camiyəni Azərbaycandan biraz da uzaqlaşdırdı. Həmin o coğrafiyada, Avropa coğrafiyasında Azərbaycana qarşı münasibiyyət biraz da sərtləşdi, daha da tənqidi oldu və oldular Ermənistanın dostu. Ermənistanla, Paşinyanla Qərb dünyasının dostluğu daha da dərinləşdi. Çünki Azərbaycan qoşulub Rusiya və Belarusa Avropa siyasi birliyini boykot etmiş oldu.